Sabah Ramazan ayının 11-ci günüdür. Qafqaz Müsəlmanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən aprelin 2-ci imsak vaxtı saat 04:56-da, iftar vaxtı isə 19:20-dədir. Aprelin 2-ci üçün namaz vaxtları: sübh azanı 05:01, zöhr azanı 12:44, əsr azanı 17:14, məğrib azanı 19:20, iş azanı 20:22. 11-ci günün imsak vaxtı üçün duanı təqdim edirik. Allah'ım, ehsan ve yaxşılıq etməyi bu ayda mənə sevdir. Məndə əyrilik ve itayetsizliklərə karşı ikrah yarat. Qəzəb ve alovlanan odu mənə haram et. Yardım etməyinə xatir. Ey kömək istəyənlərin dadına çatan. İftar duası. İlahi, səndən ötürü oruç tutdum. Sənin verdiyin ruzi ilə iftar açdım. Və sənə təvəkkül etdim. Bağışlayan ve mehriban Allah'ın adı ilə. Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul eləsin.